bəzən deyirik ki, biz nə baş verirsə o haqda sizi məlumatlandırmalıyıq və eyni zamanda marifləndirməliyik. Hal-hazırda bir çox meyvələrimiz artıq gündəmə mindi və istər-istəməz biz onlardan qidalanırıq. Amma qidalanan zaman bəzən elə anlar da olur ki, bax onlardan qorunmaq lazımdır. Bu nədir? Zəhərlənmə. İndi gəlin görək, mövsümün hansı meyvəsindən biz qorunmalıyıq ki, bax bu hallar baş verməsin. Axşının təqdimatında Megapolisdə zəhərlənmə baş verib. Yaz fəslini yaşayırıq. Bu ərəfədə bazarlara baş çəkdikdə piştaxtaların üzərində mövsümün ilk tez yetişən meyvə və gilə meyvələrinin bolluğunun şahidi oluruq. Xüsusən də çiyələyin. Bəzən bu məhsulların təbii yolla yetişməsini gözləməyə səbrimiz çatmır. Nəfsimizi saxlaya bilmirik və istixanalarda yetişən məhsullardan alıb nübar eləməyə tələsirik. Elə Elşən Məmmədov kimi. O da bir neçə həftə öncə alışveriş zamanı çiyələyi alıb. Nəticədə həm özünü, həm də ailəsini istəmədən təhlükə ilə üz-üzə qoyub. Bu mövsümdə ilk dəfə olaraq evə alış-veriş zamanı çiyələk almışdım. Uşaqlar yedişdən sonra uşaqlarda biraz ağırlaşma baş verdi. Təcili tibbi yardıma zəng etdik. Ondan sonra həkimlə məsləhət etdikdən sonra anlaşıldı ki, bu çiyələkdən baş verir. Ətri, dadı və görünüşü ilə cəlb edici olmaqla yanaşı, orqanizm üçün faydalı olan bu gilə meyvənin yetişdirilməsində bəzən kimyəvi maddələrdən istifadə edilir. Nəticədə də bu məhsul orqanizmdə zəhərlənməyə səbəb olur. Həkim terapevt Nahid Məhərrəmov deyir ki, istehlakçıların böyük əksəriyyəti bu amili ciddiyə almadığından nəticə heç də həmişə ürəkaçan olmur. Hər kəsin ağız dalına uyğun olan çələyin insan orqanizmi üçün müsbət təsirləri ilə yanaşı, həm də mənfi təsirləri var. Ona görə də çələyi alarkən mütləq təbii şəraitdə yetişdirilmiş çələyi almaq lazımdır. Bunun təsiri olur orqanizmdə ciddi şəkildə allergik reaksiyaların baş qaldırması, orqanizmdə zəhərlənmənin baş qaldırması və ola bilər ki, qaraciyər və ötkəsində hər hansı bir narahatçılıq ola bilər, insanlarda ürək bulanma, qusmaya gətirib çıxara bilər. Bu ciddi bir problemdir. Bağırsaq infeksiyası, bağırsağa düşən hər hansı bir zərərli maddənin bağırsaqda yaratdığı bir patologiyadır. Ona görə istənilən halda çalışmaq lazımdır ki, çəlik alarkən bir mənalı şəkildə düzgün bir vaxt alınması lazımdır. Saxlanma müddətinə görə çiyələk qısa müddətə saxlanıla bilən gilə meyvədir. Bu qrupa aid məhsulları optimal temperaturda 5 gündən 20 günə qədər saxlamaq olar. Bu məhsulu alarkən ehtiyacınız olduğu miqdarda almağınız və soyuducuda uzun müddət saxlamamağınız tövsiyə olunur. Digər məqam isə onun yetişməsi üçün xarakterik fəsil olub olmadığıdır. Çünki digər meyvə və tərəvəzlər kimi çiyələyi də öz vaxtında yemək daha ləzzətli və faydalıdır. Biz satırıq Şəmşir çiyələyidir, təmiz Viktoriya çiyələyi. Torpaq çiyələyidir, yəni ən dadlı çiyələ bir dəqiqə Şəmşir çiyələyidir. Mövsüm əvvəlində əlbəttə ki, olur da Türkiyədən gəlir, İsraildən gəlir, satırıq, onu da satırıq. Onlar bizim çiyələyə baxanda nisbətən həm biraz möhkəm olur, yəni yumuşaq olmur. Bizim yerli çiyələk yumuşaq olur, yumuşaqlığına görə, ətrinə görə dadlı olur. Xarici çiyələyin vidi yaxşıdır, yaxşı görünüşü olur. Amma yeməli deyil, su tam verir. Öz yerli məhsullarımız şirindir, yeməlidir. Cəllabatdan gəlir, Şəmkirdən gəlir, Xaçmazdan gəlir. Əsas da şirin Xaçmazdır Şəmkir çiyələyi. Ticarət şəbəkələrindən çiyələk alarkən onların zədəsiz olmasına, yığıldığı rəflərin vəziyyətinə, ziyanvericilərin təsirinə məruz qalmamasına, saxlanma müddətində əmələ gələ bilən xəstəliklərin əlamətlərinə və digər məsələlərə diqqət edilməlidir. Qırmızı rəngli və ləkəsiz, kiçik ölçülü, xırda meyvələrə üstünlük verin. Çünki onların süni yetişməsi üçün nitro preparatları işlənir və həmin dərmanlar daha çox böyük ölçüdə olan meyvələrə toplanır. Xatırladaq ki, əgər məhsul qablaşdırılmış şəkildə satılan zaman içərisindən keyfiyyətsiz mal aşkar olunarsa, onları daha keyfiyyətlisi ilə dəyişmək hər bir alıcının hüququdur. Xüsusi olaraq Oyan Azərbaycan üçün Akşin Kazımoğlu, Vüsal Həşimov.